Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov. Bu günləri çox bir vacib məsələyə toxunacam. Bu məsələ elə bir şeydir ki, mənə elə gəlir sizi hamısı maraqlandırır. İnşallah mənim ürəyimə inanım ki, ayın 9-u bizim Şanlı ordumuz, orada döyüşən qardaşlarımız, balalarımız, hərbiçilərimiz ayın 9-u Azərbaycanın bayrağını düz Qarabağın ortasında dalğalandıracaq və bütün Qarabağı erməni uğraşlarından azad edəcək. Və ondan sonra Naxçıvanla Bakının, Azərbaycanın bir dənə magistral yolunu yaradacaqlar ki, bir də İrandan mı, Turandan mı Naxçıvaya gelməyək. Mənim bugünkü gün toxunduğum məsələ nəyə aiddir? Son vaxta baxıram bu Facebookda, sizin də rastınıza düşür. Facebookda, Instagramda, YouTubeda hər bir dənə əlinə bank kartı alıb, Qarabağa əski vuruşan əskərlərə yardım. Mən başa düşmədim. Nə olub ki bizim əskərlərə? Bizim büdcənin puluna nə olub? Büdcəmizin, bu boyda neftimiz var. Bizim bugünkü gün büdcəmizin pulu, bugünkü gün vuruşan səngərdəki balalarımızın hər bir əgər əskəyliyini yerinə yetirir. Ayıbdır. Bu Kamil Zeynallılar, Ləmbərən əskilər, o, bu. Mənim leksikonumda söhüş yoxdur. Amma ayıbdirsə, düşünürsünüz, kömək edin, pul göndərin. Qəribdə yaşayan istəyir köhnə Bassovet dövlətlərində, istəyir bütün dünyadakı Azərbaycanlar. Mən əminəm ki, onlar evlərində bir loxma çörək yiyəndə onların ürəyi Azərbaycanla döyülür. Gələ bilməzlər də, onlar qazandıqları bir manatın 30 köpüyünü göndərirlər sizlərə. Siz nə edirsiniz? Siz ancaq reklam xatirini edirsiniz, Kamil Zeynallar. Mən bir daha deyirəm, mənim leksikonumda söhüş yoxdur. Belə farmazonluq eləməyin. Ölüb müdafiə naziri. İlham Əli bu boyda nazirlər var, şərəfsiz oğraş və qeyrət nazirlər var. Hamısını qışqırdıb, onların evlərini satdırıb, Qarabağda vuruşan balalarımızın qanını tox eləməlidir və eləyir də. Eləcə də bütün bu Ramiz Mehdiyevlər, Eldar Mahmudovlar, Cavid Qurbanovlar, Ramiz Rızaevlər, bütün məmurların hər şeyi əlindən alınıb, xəcləməlidir bizim orduya. Qürbətdə yaşayan bizim bacı qardaşlarımız sağ olsun. Onlar yenə deyirəm, hər dəqiqə ürəkləri bizləndir. Göndərirlər sizə, siz nə edirsiniz? Bakuş-makuş alırsınız. Bizim saldata bakuş lazım deyil. Bəli, bugünkü gün müharibədə hamı bilinir ki, müharibə kimi rəsqotlu şey yer üzündə yoxdur da. Nəyin ki, saldatın qarnı bakuşla dolu olsun, lütfi saldatın, yanında iki dənə artıq patronu olsun ki, qarnı dolu ola bilər, patronu olmaya bilər. Şərəfsiz erməni gələndə onları vurmasın. Bizim qəribdə yaşayan bacı qardaşlarımız, hansı ki bu göndərirsiniz, hamız göndərirsiniz, ora göndərməyin. Lütfi müdafiə fonduna göndərin. Bugünkü gün müdafiə fondunda doğrudan da yaxşı bizim zabitlərimiz oturub, o yardımdır, o daha da pulumuz var, o da daha da bir dəstək olar. Deyir, maslu kaşını portir. Yəni, belə bir misal var, deyir, yağ kaşanı körləməz. O pul bir silah sursata gedər. Döyüşdə həmişə bizdə də texnika xarab ola bilər, bizdə də vurulan texnikalardan var. Buna pul çatdırmaq olmaz. Bizdə olan güc, bizim saldatlarda olan qürur. Bugünkü gün ürəklə vuruşurlara, vallahi bizim saldatlarımızın silahı bombası olsa nəinki Ermənistaniye? Rusa deyərlər ki, otur yerində, bizim hər şeyimiz var, Kamil Zeynallı. Baxıram ki, son vaxtlar durursan, deyirsən ki, bu mühazirətdə yaşayanlar qaçıb gizlənmişsiniz. Sən nə bilirsən ki, biz qaçmışıq, gizlənmişik? Yoxsa bizdən belə yaxşı olansan, bizdən belə vətənə canın yanır, bizdən belə qeyrətçilsən? Altındakı cipi satqinən qoyda, hamam üçünə yenə edəm dostluq mövzulə, evi satqinən yardım elə də, eləyirsən, eləyirsən, əcəb eləyirsən, mən babal yumram, o puldan götürürsən, götürmürsən, Allah baxır, özün bilərsən, eləyirsən, eləyirsən, bu nədir elə, yanına bir dənə kamera çəkən, elə bir dənə show biznesi müğənnisən, bir dənə bu yandan kamera çəkən, bir dənə bu yandan hangi mod eləmişsiniz? Bu əl verdiyini bu əl bilməməlidir. Və yaxud durub oyunlara baxıram ki, Tolika intervyu verirsən. Tolik də indi cinsi azlıqdandır, mən onu təhbir eləmək istəmirəm, onu da tanıyıram, Kamil Zeynalı, səni də şəxsən tanıyıram. Ləmbərəz ki, biri oradan çıxır, cəmahat deyir, biri də qırmızı qasovqa ilə sinəsli qabağı verir. Giyiniz və vayenli buşlar, tinyaşqır, diş şalvarla, əyəqqabı ilə, hörmət qoyunun vayenli paltara.
Hörmət qoyun da. Bəlkə səhv danışıram. Bəlkə yalan danışıram. Biznesə döndərim sizi. Bu bir ay 6-cı gündür bu müharibəni Kamil Zeynallılar biznesə döndərmişsiniz. Eləməyin belə şeylər. Lütfə o sizə gələn pulları müdafiə fondunun o deyirəm, qabaq şərəfsiz və qeyrət Nəcməddin Sadıqov idi, qoymurdu. Çünki qardaşları Ramiz Mehdivin arvadı erməniləri qoymurlar ki, Qarabağa alaq. Amma indi doğrudan da Dastoyni zabitlərimiz nəzarət edirlər. Bu günləri sizə gələn pullar Kamil Zeynallılar. Lütfə müdafiə fonduna gedər, ikinci kərəm deyirəm. O mənim orada döyüşən qardaşım. Bacım oğlu, qardaşım oğlu, səngərdə olan saldatı sənin dodağa çəkirəb, deyirsən ki, soyuqdayım, pamadayım, mən nə bilim, baxışa-makışa ehtiyacı lazım deyil. Onun zapasnoy silahı olsun ki, şərəfsizlərə onlar bir atanda bunlar iki atsınlar. Yalan danışıram. Yenə deyirəm, çıxırsan, toliklə bizi söylüyorsan Kamil Zeynalı. Dastoyna olansansa bu qədər hərbi müxbirlər var. Ona intervü ver də. Və yaxud sənə gələndə reklamlandırma bu bura getdi, oraya getdi. Göndərilən pulundan 10 manat göndərildi. 1 manatına qənd alındı. 1 manatda bu alınma. Haçan qoymuşsan ki belə sən efirdə göndərilən pulların. Haçan qoymuşsan. Bax hesabı da kim göndərdi onu kim bilir özündən başqa. Mən babal yumuram. Hamısını 100% eləyirsənsə Allah sənə balonu saxlasın. Yox, orada bugünkü gün qərib dövlətində yaşayan bacı qardaşlarımızın necə ürəkləri bizəndir. Pullarından 5-10 manat kristalib cüvvə qoyursan, sən kişi döyürsən, səni kimləri kişi döyür. Bu işlə biznes açıbları məşğul olanda şərəfsizlər. Bu gün sabah inşallah Qarabağda olacaq. Sonra nə edəcək? Nə edəcək ki, Qarabağda evləri tikməyə kömək edin, biz evlər tikirik. İlham Əliyev, nə qədər ki ətrafında belə oğraş məmurlar var, bir ikisindən uzaq, 125 oğraş şərəfsiz bir qeyrət fahişə deputatları var, bir ikisindən uzaq. Onların Azərbaycanı taladığı varı dövləti satdırıb, Qarabağda düzəltdirəcək, Qarabağda evləri də aldıqdırəcək. İnşallah Kamil Zeynallı şərəfsiz və yaxud da o birisi bir qeyrətlər, necə bizə düşsə vətəni satıb qaçırlar. Biz Bakıda doğulub böyümüşəm, qurban olun bütün Azərbaycanın hər bir santimetrindən. Mən gəlib, həmin o Qarabağda yaşayacaq. Bax, mən bundan danışıram. Ağlınızı başınıza yorun. Bir də qəribdə yaşayanlar, sizə qurban olun. Nə inirsiniz? Sağ olun. Allah sizə ömür versin. Allah taala, mən bilirəm sizin ürəyiniz bizi iləndir. Amma müdafiə fonu da göndərin ki, bugünkü gün sizin göndərdiyiniz 100 manat da bizim patron üçün bir dəstək olan şeydir. Öpürəm sizi. Sağ olun, əzizlər.